Amerika Birleşmiş Ştatlarının federal ehtiyatlar sistemi, yəni FED, kəskin faiz artıblarından sonra artıq faizlerin optimallaşdırılmasına həyata keçirməyə başlayıb. Bununla belə yeni dünya bazarında dolların bir sıra parça valyutalara nisbətən məzənnəsində artımlar var. Dollar-avro münasibətlərində son dövrlər dolların möhkəmlənməsi müşahidə olunur. Və praktik olaraq dolların digər valyutalara nisbətən məzənnəsində də artımlar var. O cümlədən qonşu ölkələrdə də Amerika Birləşmiş Ştatları dollarının güclənməsi müşahidə olunmaqdadır. Azərbaycanda yanvar-fevral aylarında dollara tələb daha yüksək oldu. Aprel ayında, praktik olaraq mart ayının sonuncu verilsə də aprel ayında keçirilən hərazlarda nisbətən ilk hərazlar yüksək tələblə müşahidə olunsa da, amma sonuncu həraz, yəni aprelin 4-də keçirilən hərazda praktik olaraq, yəni aprel ayının ilk həftəsinin sonuncu hərazında biz tələbin optimallaşmasını və azalmasını müşahidə etdik. Bununla belə 2024-cü ilin növbəti aylarında manatın məzənnəsi birbaşa Mərkəzi Bankın mövqeyinə nasıl olacaq? Azərbaycan üzən valyuta rejiminə keçməyib. Hazırda bizdə tənzimlənən yəni fix valyuta rejimidir. Ona görə də manatın məzənnəsinə praktik olaraq Mərkəzi Bankın mövqeyi, eyni zamanda tədbir balansının vəziyyəti, təbii ki, neftin liraya vəzir qiyməti birbaşa təsir göstərir. Ölkə daxil olan valyuta valyuta tələb baxımından çox vacibdir. Bu baxımdan neftin liraya vəzir qiyməti 2024-cü ilin növbəti aylarında da milli valyutaların məzərləsini təsir göstərən əsas faktorlardan olaraq qalmaqdadır. Amma sözsüz məzərlə ilə bağlı qərar bir bənalı şəkildə Mərkəzi Bankın mövqeyindən asılı olacaq.